24 iyul tarixində Marneoli Munisipalitetinin 2014-cü ilin Sakrebulo heyətinin sayca ikinci rəsmi iclası baş tutdu. Deputatlar Sakrebulo sədri və müavini 3 əsas məsələni müzakirə etdilər. İlk məsələ 2014-cü ilin 28 avqust tarixindən 31 avqust tarixinə qədər Munisipalitetin Serakvi kəndində keçiriləcək beynəlxalq festivala aid idi. İkinci və üçüncü məsələ isə Marneoli Munisipalitetinin icra hakimiyyəti və Sakrebulo üzvləri üçün yanacaq və danışıq kartlarının limitinin təyin olunması idi. Məsələlərlə bağlı ətraflı Valeri Metreveli ilə söhbətləşdik. Bu ilin 28 avqust tarixindən 31 avqust tarixi də daxil olmaqla bizim rayonun Serakvi kəndində beynəlxalq festival keçiriləcək. Bu festivalın təşkilatçısı Polşanın Mədəniyyət Nazirliyidir. Festivala təbii ki, bizim Mədəniyyət Nazirliyi də qoşulacaq 12 ölkədən nümayəndələr gələcək. Amerika Birləşmiş Ştatları, İngiltərə, Ukrayna, Azərbaycan, Ermənistandan nümayəndələr olacaq. Gürcüstan da təbii ki, ev sahibidir. Bizim folklor və xoreoqrafik ansambllarımızın orada iştirak etmək hüququ olacaq. Ən azı 3 il ərzində təşkilatçılar istəyir ki, bu festival yenə keçirilsin. Əgər 3 il ərzində bu festival uğurla baş tutarsa, hər il keçirilməsi də mümkündür. Munisipalitet tərəfindən də dəstək olacaq. Bir ildir ki, artıq bu festival üçün hazırlıq gedir. Keçən il büdcədən bunun üçün 50 min lari dəyərində məbləğ ayrıldı. Bugün isə demək olar ki, həmin məbləğin tikinti işləri üçün qanuni olaraq müraciətinə görə ratifikasiyası oldu. İkinci və üçüncü məsələlər isə yanacaq və korporativ ünsiyyət xərcləri ilə bağlı idi və həll olundu. Əvvəlki illə müqayisədə demək olar ki, eynidir. Yalnız telefon danışıqlarına limit azaldılıb. Sakrebulo iclasında eləcə də Marneoli Zurab Jurvani adına məktəbin meneceri də iştirak edirdi. O deputatlara təmənnasız gürcü dili kursu haqda məlumat verdi. Marneoli Gürcü Dili Evində Təhsil Nazirliyinin dəstəyi ilə dövlət məmurları üçün avqust ayının 1-dən Gürcü Dili kursları başlayır. İstəyi olanlar kursa yazıla bilərlər. Kurs təmənnasızdır və 3 ay davam edəcək. Bu hamı üçün yaxşı olar ki, dövlət məmurları da dövlət dilini bilərlər. Bu birinci mərhələdə olacaq. İkinci mərhələdə isə Gürcü və qeyri-Gürcü olanlar 1 aylık Kutaisi-də kurs keçə biləcəklər. İndi başlayıb və sonra yenə olacaq. Çox maraqlı və səmərəli kursdur. İstəyi olanlar bizdə qeydiyyatdan keçsinlər və sonra Kutaisi-də həmin kursda da iştirak edə bilərlər. 2014-cü ilin Sakrebulo deputatlarının əksəriyyəti iclasda iştirak edirdilər. Sakrebulonun sadəcə ikinci iclası 1 saat davam etdi. Beşinci ildən təcili yardım xidmətinin çağırışında tənzimləmələr həyata keçirilir. Təcili yardım xidmətinin effektli çalışması üçün Səhiyyə Nazirliyi yeni layihəyə başlayır. Səhiyyə Naziri David Sergenkonun bəyanatına əsasən yeni dispetçer komplekti fəaliyyətə başlayacaq və təcili yardımın effektli çalışmasına və əhaliyə təxirə salınmaz tibbi yardımın vaxtında göstərilməsinə dəstək olacaq. Nazir təcili yardım xidmətinin avtoparkı haqda da danışdı. 2012-ci ilin sonundan başladığımız layihələrdən biri təcili yardım xidmətinin effektli çalışmasına aid idi. Gecikmə halları əsasən texniki və avtopark problemlərindən yaranırdı. Artıq müqavilə bağlanıb və ilin sonuna qədər bütün Gürcüstanda avtoparklar yenilənəcək. İkinci səbəb isə metodoloji idi. İlk mərhələdə əksər çağırışlar məqsəd yönlü olmurdu. Bilirsiniz ki, təcili yardım briqadası təxirə salınmaz yardım göstərmək və xəstəni nəqliyyatla aparmaq üçün hazırlanıb. Çox tez-tez onların funksiyasından ailə həkimi kimi istifadə olunurdu. Əvvəlcədən qeyd edim ki, heç bir çağırışa yox deyilməyəcək. Hər hansı çağırış üçün təcili yardım xidməti mütləq gedəcək. Bizim yeni qəbul etdiyimiz isə hospitalizasiyanın optimal kəşfi metodologiyasıdır. İnkişaf etmiş ölkələr 20-ci əsrin 70-ci illərində bu metodologiyaya keçiblər. Biz geciksək də bunu Gürcüstanda indi yaratmağa cəhd göstəririk. Mən əhaliyə demək istəyirəm ki, rahat olsunlar, onlara heç bir təhlükə yoxdur. Bunların hamısı tibbi yardımın vaxtında və effektli olması üçün edilir. Qeyd olunan məsələ ilə bağlı bizim çəkiliş qrupumuz Marneoli Təcili Yardım Xidmətinin meneceri ilə söhbətləşdi. O nazirin təşəbbüsünü müsbət qiymətləndirdi və bu haqda ətraflı məlumat da verdi. Əvvəl operatorlar rayonlara əsasən təyin olunmuşdular. 112 bütün rayonlara çağırışa əsasən xəbər verirdi. Sonra rayonun operatoru həkim və briqadaya xəbərdarlıq edirdi və briqada buradan çıxırdı. Bu, əlbəttə ki, çox sürətli şəkildə baş verirdi. Çünki rayon operatorları bütün ünvanları bilirdilər. Buna baxmayaraq, mən yenə də düşünürəm ki, mərkəzi operatorluğun təşkil olunması önə atılan addımlardan biridir. Bütün rayonların və paytaxtın təcili yardım çağırışları bir sistemdə olacaq. Bu şəkildə də 112 mərkəzi operatorlara çağırışı ötürəcək və onlar da çağırışı birbaşa həkimə çatdıracaqlar. Ümid edirik ki, gecikmələr olmayacaq, çünki belə hallarda gecikmələr çox qeydə alınır.
Oradakı operatorların hazırlanması olmalıdır. Çünki hansı ünvanın harada yerləşdiyini operatorlar yaxşı bilməlidirlər. Bütün rayonların, eləcə də bizim rayonun faciəsidir ki, təcili yardım maşınlarının köhnə olması və tez-tez sıradan çıxmasına görə xəstələrin yanına gecikirik. Elə hallar olur ki, maşında xəstə var və maşın xarab olur. Bu halda həkimlər də pis vəziyyətə düşürlər. Ümid edirik ki, vəziyyət yaxşılaşacaq. Nazirə minnətdar ki, Kremokatliya gəldi və bizimlə görüşdü. O vəd verdi ki, sentyabrın sonlarında maşınların bir hissəsi gələcək. Rayonlarda avtoparkın bir hissəsi yenilənəcək. İlin sonuna kimi bütün Gürcüstanın avtoparklarının yenilənməsi planlaşdırılır. Belə olarsa gecikmələr qeydə alınmaz və bu təmənnəsiz proqramdan sakinlər razı şəkildə istifadə edərlər. Marneoli təcili yardım xidmətinin həkimlərini vəd verilməsinə baxmayaraq, yenə də avtopark problemini narahat edir. Sujetdən də gördüyünüz kimi ilin sonuna qədər qeyd olunan problem bütün Gürcüstan miqyasında öz həllini tapacaq.